Gördüyünüz yaşayış məntəqəsi Tovuz rayonunun Dondarquşçu kəndidir. 4 il öncə bu ərəfələrdə erməni silahlı qüvvələri təxribat törədərək məhz Dondarquşçu kəndini hədəf almışdı. Həmin günlərdə 40-dan çox top mərmisi kəndə düşərək evlərə və digər infrastruktura ciddi ziyan vurmuşdu. İyulun 12-si günorta saatlarından başlayaraq 5 gün davam edən erməni təxribatı nəticəsində yaşayış məntəqələrimiz atəşə tutuldu. Ordumuza gücü çatmayan düşmən yaşayış məntəqələrini və mülki infrastrukturu artilleriya silahlarından atəşə məruz qoydu. Bunun nəticəsində ümumillikdə 70-dən çox tikili ziyan gördü. Şiddətli döyüşlər zamanı qeyri-hərbi obyektlər Tovuz rayonunun Ağdam kəndi ilə bərabər Vahidli, Əlibəyli, Dondarquşçu, Yuxarı və Aşağı Öysüzlü kəndləri ağır artilleriya atəşinə tutuldu. Düşmən mərmiləri fərdi evləri dağıtdı. Ani momentdə oldu. Mən təsərrüfatım deyiləm. Yoldaşım döyüldü. Bir de gördü ki, atışma başladı. Dağıntı olduğuna baxmayaraq, hər keçdə öz evində, öz işində, öz ailəsinin içində oldular. Orduya güvənirdi. Ordun atılan mərvi bax, bu hissələrə kimi tökülürdü. Şəxsən özümüz canlı şahid olduq. Yadımda belə qalıb ki, gördüm atırlar. Mən də səsi eşitdim. Təzikim var mənim, təzikim qalxdı. Mən uşaq doktora qaçırdı. Heç priyezə çatmışdıq mı? Çatmamışdıq mı? Hava çatdı ki, öyünüzü düşdü. Nərimi düşdü öyünüzü. Öyünüzü dağıdı. Sakinlər evsiz qalsa da yaşadığı kəndi tərk etmədi. Orduya dəstəyini bir an belə dayandırmadı. Dondarquşçu kəndi də belə yaşayış məntəqələrindən biridir. Bu kəndə döyüşlər getdiyi vaxtda 40-dan çox artilleriya mərmisi düşüb. Kəndə mərmilər yağdı. Kəndə ziyanlıq dəydi, kəndə qurbanlar getdi, amma evlərə ziyan dəydi. Bunların heç birinin biz fərqinə varmadıq. Ona görə ki, biz erməniyi tanıyırdıq və onların həmişə haqqı hesabını özlərinə vermişdik. Həmən anda cəmaat, kənd cəmaatı öz işində, öz gücündə, çöldə, bayırda olanlar, təsərrüfatı olanlar təsərrüfatdaydı. Birdən qafildən atışma başladı. Atışma başlayanda müəyyən kəndin hissələrində, yerlərində evlərə ziyan dəydi. Ziyan dəysə də, ziyanlıq çəkilsə də əhali tərəfindən heç kim nə kənddən çıxdı, nə bir yana getdi. İyul döyüşləri başlayanda sakinlərin təsərrüfatda qızğın iş dövrü idi. Sahələrdə kartof yığılır, mal-qaraya ot tədarükü görülür, suvarma işləri aparılırdı. Düşmənin məqsədi sərhəd boyu kəndlərdə insanların dinç həyatını pozmaq və onların təsərrüfat işlərinə mane olmaq idi. Mövsüm dövrü olduğundan sakinlər döyüş gedən dövrlərdə bir anda olsun təsərrüfat işlərindən qalmadılar. Dondarquşçu kəndində evləri dağılan sakinlər qısa müddətdə yeni mənzillərlə təmin edildilər və indi onlar həmin evlərdə təhlükəsiz şəraitdə yaşayırlar. Tovuz döyüşləri zamanı Azərbaycan əskəri Səngərdə generalı ilə birgə döyüşdü və qələbə qazandı. Müdafiənin ön xəttində Azərbaycan ordusunun general-mayoru Polad Həşimov və polkovnik İlqar Mirzəyev olmaqla 12 hərbçimiz şəhidlik zirvəsinə ucaldı. Bir mülki şəhidimiz oldu. Bu döyüşlərdə düşmənin 100-dən çox hərbçisi məhv edildi. Çox sayda döyüş texnikası sıradan çıxarıldı. Artıq həmin sərhəd kəndlərimizdə bir deyimi tez-tez eşidirik. Generalı Səngərdə şəhid olan xalq məğrur xalqdır. Bəli, generalı da, əskəri də torpağın bir qarışını düşmənə vermədi. Tovuz döyüşləri ordumuza inamı artırmaqla yanaşı, xalqımızın vətənpərvərlik duyğularının oyanmasına yeni bir dalğaya səbəb oldu. Təxminən 2 ay sonra Azərbaycan ordusu Qarabağda zəfər salnaməsi yazdı. Elə bir zəfər ki, Tovuzun qara qayasından başladı, Şuşada, Xankəndidə 3 rəngli bayrağımızın dalğalanması ilə başa çatdı. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Səbinə Şükürova, İTV Xəbər.